gəldik bu hissəyə. Bu hissədə isə yenə riyaziyyat toplularım var. Riyaziyyat toplarında bu birinci hissə toplu, bu da ingilis dilinin birinci hissə toplu. Bunları da yığışıb yenilik olacaq. Və burada qaralama işlətdiyimiz o vərəqlər var. Bunların da hiziblərdir. Və də bu hissəyə baxdığımızda burada mənim 7-ci sinif biologiya kitabımı görürük. Bu hissədə dəftərlərimiz var. Dəftərlərimizi elə bu kitablarımızın hamısını bir yerə qoyuram. Burada da bir kardeşkam var. Öncə bunların yarı-yarı birinci kitabları qoyub gəlin. Və sonra dəftərləri qoyub gedəcəm. Aparırıq. İngilis dili və riyaziyyat toplularımı gördüyünüz gibi bu deyim, qayda kitabları, ana dili toplarının arasına yerləşdirirəm. Buradakı biologiya kitabımı da həmişə kimi bu sığmayan, çox çətin sıxan coğrafiya yerinə qoyuram, gəlirəm. Dostlar, mən bunu qoydum, amma belə çəkmədim. Çünki bildiyiniz kimi bunu qoymaq çətin idi, çox ağır getdi. Əlim ona görə mən qoydum, sonra sizə çəkdim. Getdik stola. Dəftərləri və kardeş qabını da gelib qoyuram. Birinci dəftərləri qoyacağım, amma dəftərlərimi mən öz böyük bacımın elə bir ki, daxılına qoymaq istəyirəm. Çünki bunlar mənim böyük bacımdır. Bunları götürüb qoyaq. Mən onu qoyub gəldim. Çox çəkmək istəmədim, amma kaşoku da götürüb qoyub gəldim. Dostlar, kaşokun içi doludur, onu boşaltmaq istəmirəm. Çünki elə promoya belə qalır. Mən bir işim olanda götürüb tez işlədirəm. Ona görə də bunu daxılıma yerləşdirirəm. Burada yine dağılıb, elə buranı da birinci düzəldim, qoyub. Düzəltdim, yerləşdi və buradan da kompüterimizi götürüb, aparıb yerinə qoyuram. Və bunu daxıla qoyuram. Əgər bunu belə çəksəydim, burada da həmişəki kimi belə qələmlərimiz var. Bunları da götürüb qoyuram. Dostlar, qaldı stolumuzu silmək qaldı. İndi onu da silirəm. Buranı da yavaş-yavaş silirəm. Sağ olun, görüşənədək. Dostlar, və bitdi. Sağ olun, salamat qalın. Digər videoda görüşənədək.